Vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Marşrut yerindən 10 metr məsafədə belə bir üz görünüşü olan iki otaqlı evimiz çıxıb satışa. 4 daş kürsü üzərində tikilib, hazır yaşayışlı ev olub, kombisi, qaz, su, işıq yerində dəmir barmaqlıqlarla örtülüb. Otaqlar dəhliz vasitəsilə bölünür. İlk öncə başlayaq evin mətbəxindən. Mətbəx mebeli yığılıb, kombi aparatları qoyulub, radiatorları. Burada yerləşir evin geniş bir qonaq otağı. Tam təmirli evdir. Otaq ölçüləri də normaldır. Burada yerləşir yataq otağı. Səliqəlidir. Və sonda sanitar qovşağı. Qiymət nədir? 50 min. 50 min AZN təklif olunur. Real müştəriyə cüzi endirimimiz olacaq. Bizi izlədiyiniz üçün sizlərə təşəkkür edirik. Kanalımıza abunə olmağı unutmayın ki, yeni çıxan videolarımızı siz izləyə biləsiniz. Sağ olun.